vaxtınız xeyir. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi və Real Televiziyasının birgə layihəsi olan tibbi sığorta saatı verilişini izləyirsiniz. Sizin də mənəm Ləman Mollayevam. Bugünkü mövzumuz icbari tibbi sığorta ilə kataraktanın müayinə və müalicəsi olacaq. Qonağımız isə Kliniki Tibbi Mərkəzin oftalmoloq cərrahı Gülnar Sultanovadır. Gülnar xanım, xoş gəlmişsiniz. Xoş gördük, Ləman. İstərdim birinci bəhsədə siz izləyicilərimizə katarakta nədir? Katarakta göz billurunun şəffaflığının itirilməsidir. Göz billuru doğuşdan bəri, əgər normal bir yapıdadırsa, şəffaf olmalıdır. Avaskülər, yəni hər hansı bir damar yapısına sahibi olmayan, sinir yapısı olmayan bir quruluşdur, bir toxumadır deyək. Gözün rəngli hissəsinin arxasında yerləşir və bu hissədə şəffaflığını qoruyaraq gözün ışığı qırmasına yardımcı olur, köməkçi olur. 20 dioptriyə yaxın göz qırıcılığında bir ışıq sındırma qabiliyyətinə malikdir. Zamanla bir neçə səbəblərdən, yaşla da ola bilər, anadan gəlmə səbəblərdən ola bilər, hər hansı bir xəstəliyə bağlı ola bilər, şəffaflığını itirərək kataraktanın əmələ gəlməsinə səbəb olur. İcbari tibbi sığorta ilə kataraktan müayinə və müalicəsi haqqında istəyirəm bəhsədəsiniz. Vətəndaşlar kataraktanın müayinə və müalicəsindən icbari tibbi sığorta ilə necə yararlana bilərlər? Bu mövzu barədə belə daha geniş bir məlumat vermək istəyirəm ki, əvvəllər icbari tibbi sığortada bu xidmətlər olmadan öncə, yəni sığorta kapsamadan öncə, ümumiyyətlə dünyada katarakta ən böyük körlük nədənlərindən biri sayılır. Yəni, inkişaf etmiş ölkələrdə erkən diagnozun qoyulması və əməliyyatının icra olunması sayəsində xəstələr körlükdən xilas olurlar. Amma 2010-cu ildə olunan statistikada kataraktadan 10 milyona yaxın insan körlüğa gəlib çıxır. Yəni, bu deməkdir ki, icbari tibbi sığorta bu xəstəliyi öz kapsamına, öz belə deyim, zərfinə daxil eləyir, bəli, təminatını alınaraq xəstəliyin kör olmasını, xəstələrin kör olmasını önləyir və milyonlarla insan sığorta sayəsində əməliyyat olunur. İcbari sığorta ilə əməliyyat olunmaq üçün xəstələr təbib tabeliyində olan klinikalara başvururlar və bu klinikalarda diaqnoz qoyulduqdan sonra həm gözüçü linza, həm əməliyyat tam xidmət zərfinə daxil olaraq ödənilir və xəstə tam ödənişsiz əməliyyat ola bilir. Təşəkkür edirəm. Bəs bizdə kataraktan olduğunu necə müəyyən edə bilərik? Hansı simptomları var kataraktanın? Kataraktanın bayaq vurğuladığım kimi bir neçə səbəbi var, amma ən böyük qarşımıza çıxan, ən böyük gördüyümüz yaşla əlaqədar olaraq billurun qocalmasıdır. Nəyə görə vurğuladım ki, billurumuzun hər hansı bir damar yapısı yoxdur? Çünki billur qocaldıqca öz köhnə hüceyrələri onun mərkəzinə doğru yer dəyişir. Yəni, yeni hüceyrələrin gözün billurun içərisindən çıxma şansı yoxdur. Qocaldıqca və mərkəzə toplandıqca billur öz şəffaflığını itirir, yaşla bağlı katarakta əmələ gəlir. Lakin sadəcə yaşla bağlı əmələ gəlmir katarakta. Anadan gəlmə olaraq da katarakta 10 mində bir canlı doğulan uşaqların üçündə görülə bilir. Və yaxud da ki, yanaşı xəstəliyi olan diabet kimi xəstələrdə daha erkən, daha tez kataraktan əmələ gəlməsi ola bilir. Bununla yanaşı ikincili bir göz xəstəliyi olan xəstələrdə də üveyit, göz içi iltihablarda, glaukoma, xalq arasında qara su denilən xəstəliklərdə bunlarla da yanaşı kataraktanın əmələ gəlməsi görülə bilir. Bəs kataraktan diaqnozu necə qoyulur? Diaqnozu sadə mikroskopik yolla, yəni biz müayinə edərkən katarakta diaqnozunu qoya bilərik. Yəni hər hansı bir əlavə avadanlığa aparaturaya ehtiyac yoxdur. Bəs kataraktan yaranma səbəbləri nədir? Dediniz ki, əsasən yaşdan irəli gələn səbəbdən yaranır və anadan gəlmədə yarana bilir. Bəs başqa digər bir səbəb varmı? Diabeti vurğuladınız, ondan başqa hər hansı bir sonradan yaranma halları müşahidə olunurmu? Travmatik hallarda ola bilir. Bu vurğuladığımız səbəblərdən başqa travmatik və yaxud da ki, sindromik hər hansı bir xəstəliklə yanaşı da görülə bilir.
Aha, təşəkkür edirəm cavabınız üçün. Bəs kataraktan müalicəsi necədir? Dərman müalicəsi ilə ümumiyyətlə kataraktanı sağaltmaq mümkündürmü, yoxsa yalnız cərrahi yollarla müalicəsi mümkündürmü? Xəstələrimizin ən belə deyim cərrahi sözündən belə çəkinirlər, qorxurlar. Hər zaman alternativ yollar axtarılır ki, damla müalicəsi eləyə bilərik ki, keçsin katarakta. Təəssüf ki, belə bir şey yoxdur. Kataraktaya damla tökərək müdaxilə eləyə bilmirik. Cərrahi də bir müalicə üsuludur. Yəni, hər hansı bir medikamentoz müalicə üsulu yoxdursa xəstəliyin, biz o zaman cərrahi yola başvururuq və cərrahi yolla billuru çıxardıb yerinə süni billur qoyuruq. Bəs istərdim, indi əməliyyat haqqında danışasınız. Əməliyyatın müddəti ümumiyyətlə necə olur? Əməliyyat öncəsi xüsusi bir hazırlıq tələbiniz varmı, tələbləri olurmu? Və burada lazer üsulu ilə yəqin ki, edirlər kataraktan əməliyyatını və gözüçü linzadan danışdınız az öncə. Onlardan da istərdim, bəhs edəsiniz. Bilirsiniz, katarakta əməliyyatı artıq xalq arasında elə yayılıb ki, 5 dəqiqəlik bir əməliyyatdır. Mən bu əməliyyatın bu qədər belə deyim, bəsitə çəkilməsini çox sevmirəm. Çünki hər bir əməliyyatın öz riskləri və hər bir xəstənin individual yanaşmağa ehtiyacı vardır. Bu yanaşma necə olmalıdır? Xəstəyə diaqnoz qoyulduqdan sonra təbii ki, yanaşı xəstəlikləri, yanaşı göz xəstəlikləri dəyərləndirilməlidir və hər bir xəstə üçün preop hazırlıq dediyimiz bir hazırlıq mərhələsi olmalıdır. Yəni, standart təbii ki, əməliyyat 10-15 dəqiqəyə icra olunur. Daha qısa müddət, daha uzun müddətli də ola bilər. Bunu xəstələrə özəlliklə vurğulamaq istəyirəm ki, yəni xəstə girdiyində düşünür ki, 5 dəqiqə əməliyyatın bitəcək, bəzən daha uzun, dediyim kimi, çəkə bilir əməliyyat. Bu da xəstənin gözünə, yanaşı xəstəliklərinə bağlı olan bir prosesdir. Və istərdim biz izləyicilərimizə xatırladaq ki, bizi Real Televiziyasından, eləcə də İcbari Tibb Sığorta üzrə Dövlət Agentliyinin və Real Televiziyasının rəsmi Facebook səhifələrindən izləyə bilərsiniz. Əgər mövzu ilə bağlı suallarınız da varsa, Facebook səhifəmizdə şərh bölməsini qeyd edə bilərsiniz. Və istərdim bəhs edək ki, katarakt əməliyyatından sonra pasiyentin normal həyatına qayıtma müddəti nə qədərdir? Yəni, əməliyyatdan dərhal sonra mı və ya bir neçə gün sonra mı sağalma prosesi çəkir? Nə zamandan sonra avtomobil idarə edə bilər, iş yerinə qayıda bilər və s. İcazə verirsinizsə, öncə əməliyyatın gedişatı ilə bağlı biraz risklərdən də o zaman bəli, məlumat verim. Ondan sonra bəli, sağalma mərhələsini danışaq. Deməli, əməliyyat icra olunarkən gözümüzün kapsula dediyimiz bir hissəsi ki var, linza onun içərisindədir, göz billurumuz onun içərisində belə deyim, yerləşir və yaxud göz billurunun bir komponentidir. Həmin kapsulanın ön hissəsi açılaraq ən son yöntəmlə, yəni fakoemulsifikasiya dediyimiz yöntəmlə katarakta gözün içərisindən ekstraksiya olunur, yəni çıxarılır. Bu ultrasonik güclə gözün içərisindən kataraktı çıxardıqdan sonra onun yerinə süni mərcəhlər qoyuruq, yəni süni billur belə deyim qoyuruq, göz içi linza qoyuruq. Bu linzaların bir neçə xüsusiyyəti var. Xəstələr düşünür ki, əməliyyatdan sonra tamamən eynəkdən azad olacaqmı? Mən nəsə istifadə eləyəcəmmi? Yaxında eynək taxacaqmı? Bu billurun belə deyim, icbari sığorta ilə qarşılanan hissəsi xəstələrə verilən monofokal, yəni uzağı görmək üçün olan linzalardır. Burada icbari sığorta ilə elədiyimiz əməliyyatlarda birinci məqsədimiz xəstənin görmə proqnozunu yaxşılaşdırmaqdır. Yəni, ikincili dərəcəli olan işlər xəstənin eynəkdən azad, yaxın eynəyindən azad olması, estetik nəsə olması, yəni ikincili dərəcəli işlərdir. Yəni, icbari sığorta ilə olan bütün işlər xəstələrin sağlamlığının yaxşılaşdırılmasıdır və gözdə də görmənin yaxşılaşdırılmasıdır. Əməliyyat sonrası xəstələrin bərpasını soruşdunuz. Xəstələr əməliyyatdan 2 saat sonra evə getdikdən sonra sarğını açırlar və damcı müalicəsinə başlayırlar. Həmin gün ərzində cüzi yanma, batma şikayətləri olur. Səhərsi gündən etibarən normal həyatlarına geri qayıdırlar, avtomobil də idarə edə bilirlər. Bəs əməliyyatın hər hansı bir ağırlaşma və riskləri varmı? Təbii ki, hər əməliyyatda olduğu kimi katarakta əməliyyatında da ağırlaşmalar və risklər ola bilir.
Bu yeni xəstənin gözündən, gözündəki olan yanaşı xəstəliklərdən daha çox asılıdır. Əgər xəstənin katarakta ilə birlikdə, yəni mirvari su ilə birlikdə glaukoması, qara su xəstəliyi varsa, şəkərli diabetə bağlı göz dibində retinopatiyası varsa, bu şəkildə katarakta əməliyyatı daha riskli olur. Bunu göz içinə girdikdən sonra biz görə bilirik ki, xəstənin əməliyyatı nə qədər risklidir. Bəzən öncəsində də təbii ki, lifləri zəif olan xəstələri görə bilirik ki, linzanı saxlaya biləcək liflər yoxdur gözün içində. Bu şəkildə öncədən xəstələrə riskləri anlataraq cərrahiyyəyə giririk. Bəs bu əməliyyatın müvəffəqiyyət nisbətindən istəyirəm danışasınız. Yəni, hansı hallarda ümumiyyətlə müvəffəqiyyətsiz əməliyyatlar olurmu ümumiyyətlə? Dünyada ən çox uygulanan cərrahidir katarakt cərrahiyyəsi. Çox yüksək də başarı oranı var. Yəni, 90%-a yaxın yüksək müvəffəqiyyətlə icra olunan bir cərrahiyyədir. Ancaq təbii ki, gözünün xüsusiyyətinə bağlı olaraq və yaxud da ki, əməliyyat gedişatında gözlənilmədən baş verən yanaşı belə deyim, proseslərdə əməliyyat riski ola bilir. Yəni, göz içinə linzanı hər zaman yerləşdirə bilməyə də bilirik. İkincili bir seansla göz içi linzanın taxılması da ola bilir. Belə bir risklərlə qarşı-qarşıya gələ bilirik. Bir izləyicimiz soruşur, katarakta əməliyyatı olduqdan sonra eynəkdən istifadə edəcəm mi? Bəli, bayaq dediyim kimi, birinci məqsədimiz xəstədə görməni, uzaq görməni yaxşılaşdırmaqdır. Xəstələrin istəyinə görə təbii ki, fərqli göz içi linzaları var. Yaxını və uzağı görən, orta məsafəni və uzağı göstərən bu şəkildə də göz içi linzaların yerləşdirilməsi mümkündür. Təşəkkürlər cavabınız üçün. Digər izləyicimiz soruşur, katarakta əməliyyatından sonra xəstəliyin yenidən yaranma ehtimalı var mı? İkincili katarakta deyil denilən bir belə deyim katarakta var. Amma bu əsl katarakta deyil, sadəcə olaraq adı belə adlandırılıbdı. Biz göz üçün linzanı yerləşdirdiyimiz kapsula bəlli bir dönəm sonra belə deyim bədənin bir müdafiə reaksiyonu kimi bulanıqlaşmağa başlayır. Bu isə cərrahi yolla deyil, sadə bir lazer yöntəmi ilə, yağ lazer dediyimiz bir yöntəmlə təmizlənə bilir. Yəni, ikinci dəfə cərrahiyə ehtiyac olmur. Gülnar xanım, təşəkkür edirəm suallara cavablarınız üçün. Son olaraq istəyirəm izləyicilərimizə tövsiyələrinizi verəsiniz. Göz sağlamlıqlarını qorumaq üçün nələrə riayət etsinlər? Öncəliklə, təşəkkür edirəm dəvətiniz üçün. Mütəmadi kontrollara mütləq gəlin. Xəstəliyi olan xəstələr həkimlərin belirlədiyi aralıqlarla, hər hansı xəstəliyi olmayan insanların isə ildə bir dəfə mütləq göz müayinəsindən keçməyini önərirəm. Kliniki tibbi mərkəzdə də müayinələrimiz tam ödənişsiz şəkildə həyata keçirilir. Gələ bilərsiniz, müayinə ola bilərsiniz. Təşəkkür edirəm Gülnar xanım. Əziz izləyicilər, sizləri də təşəkkür edirəm efirimizi izlədiyinizə görə. Gələn dəfə görüşənə dək. Sağ olun.